dövlətin əmlakı niyə dağılır? Yaxşı, bu qədər bu dövlətin, sərvətin bunlar talan eləyirlər, məhv eləyirlər, saxta yollarla. Bütün orada yazılan sənədlər hamısı saxtadır. Kanalımıza müraciət edən Cəlləbad rayon sakini Mirqasım Sadıqov bildirir ki, rayonun Cəlləbad Göytəpə meşəsində ağaclar qanunsuz olaraq kəsilir. Məsələ ilə bağlı aidiyyatı qurumlar heç bir tədbir görmür. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və digər aidiyyatı qurumlara müraciət edərək məsələnin diqqətə alınmasını və bu barədə tədbir görülməsini xahiş edir. Ətraflı öz dilindən dinləyək. Mən müraciətim bundan bağlıdır ki, yəni şəxsən bizim Cəlləbad rayon Göytəpə Cəlləbad meşəbəyliyində küllü miqdarda ağacların kəsilməsinin şahidi olmuşu, aşkarlamışı hamısın. Adəm İsmiyevin dəfələrlə qəbulunda olmuşuq, yazılı şifayı hamısın müraciət eləmişik, şəxsən baxan yoxdur. Yəni bunun başında duranları biz axtarırıq, tapırıq ki, görə-gələ kimlərdir. Şəxsən mən özüm Vüqar Kərimov, nazirin mavini, gəlibdir Cəlləbad rayon Ağdaş kəndində bizlə səyyari görüş keçirdibdir xəstəliklə bağlı. Yəni orada özü şəxsən etiraf eləyibdir ki, Adəm İsmiyev mənim tələbə yoldaşımdır. Yəni, nə qədər mən özüm hakimiyyətliyəm, mən bunu da özümlə davamçı kimi yetişdirirəm. Yəni, gəzdirirəm ki, yəni, bu faktları, subutları, yəni, bunun şahidi olmuşuq. Özü etiraf elədi ki, bu adamın, yəni, mən özüm saxlamışam da bu işin başında. Bu meşələri talan eləsin, dağıtsın, məhv eləsinlər, göndərsinlər mən üçün, mən də kef eləyim. Yəni, qardaş, bunun başında duran kimdir? Yaxşı, budursa, bu nazir niyə bu boydana bu fəlakəti görmür? Şəxsən Vüqar Kərimovun göstərişi ilə 11-12 saylı Cəlləbad rayon Göytəpə meşəbəyliyində yoxlama keçmişik. Dövlət aktarı bu saatda məndə durur. Həmin dövlət aktın bir saylı Lənkəran ekologiyasının işçiləri ilə bir yerdə Namiq Xıdırovun göstərişi ilə, Vüqar Kərimovun göstərişi ilə, sonra ətraf mühitin direktoru Hikmət Əlizadənin göstərişi ilə küllü miqdarda yeyintini, qırıntını bunlar məhv elədilər. Aktarı gizlədilər, aktarı aparıb lazım olan yerlərə göstərmədilər. Yaxşı, nə tər olur bunlar, niyə görə Cəlləbad rayon prokurorluğuna gedən ərzəni, məktubu gedib oradan geri götürüblər. Çünki orada dövlətə dəymiş küllü miqdarda zərər vardı, ziyan var idi. Həmin onu götürdülər, gizlədilər. Biz də xahiş edirik ki, cənab nazirdən, cənab prezidentdən bizim haq səsimizi niyə batırırlar? Bizim haq səsimiz qoy çatsın da bu prezidentə, bu nazirə görsün ki, bu dövlətin əmlakı niyə dağılır? Yaxşı, bu qədər bu dövlətin, sərvətin bunlar talan eləyirlər, məhv eləyirlər, saxta yollarla. Bütün orada yazılan sənədlər hamısı saxtadır.